Saygıdeğer, değerli soydaşlarımız, değerli izleyicilerimiz, bugün Qara Qarayev'de burası Rublevka restoranına biz geldik. Dünya Azerbaycan TV'si olarak burada bir şölen vardır. Bu şölende bütün yazarlarımız vardır, gaziler vardır, ondan sonra müğənniler vardı, mahnı söyleyenler vardı. Herkesi burada ışıklandıracaklar. Çok sağ olsun değerli bir soydaşımız, bir yurttaşımız Ravan Bey burayı düzenlemiş. Hoş gördük sizi. Hoş bulduk, teşekkür ederim ki bizim tədbirimizi ışıklandırdınız. Bugünlerim Art Awards mükafatlanması Number One Production təşkilatçılığı ilə Production təşkilatçısı da rəhbər də özüməm. Düşündük ki, il ərzində öz sahəsi üzrə seçilmiş insanları sənətli mükafatı ilə Art Awards mükafatlanması ilə təltif eləyək. Və təbii ki, millətvəkillərimiz, əməkdar və xalq artistlərimiz, bir çox iş adamları öz sənəti üzrə seçilmiş bir neçə bizim dəyərli insanlarımız iştirak edir. Mükafat alır. Çok sağ olun. Özellikle de bu yıl burada gazilerimiz de var. Gaziler de ki bilirsiniz ki bunlar da kahramanlarımızdır. Onları da ödüllendireceksiniz. Biz de gaziler ve şehit aileleri üzerinde de çekiliş yapırız. Bir soydaşımız bizi çağırdı buraya. Çok sağ olun. Emeğinize sağlık. Buna ne demek istersiniz? Bəli, təbii ki, biz 44 günlük müharibə dövrü keçdik və qalib bir ölkə olaraq bizim torpaqlarımızı işğaldan azad etdik. Buna görə biz şəhidlərimizə borcluyuq, qazilərimizə borcluyuq, onlara minnətdarıq ki, onların sayəsində biz bunu nail olduq. Təbii ki, bir çox şəhid ailələri, qazilər də bu tədbirdə iştirak edəcək bu günlərim. Çox sağ olun, sağ olun. Dəyərli soydaşlarımız, birazdan sonra burada bir şölən olacaq. Bütün yazarlarımız, şairlərimiz, qazilərimiz, əməkdar artistlərimiz, hər şey, hər kəs buradadır, burada katılmışlar. Çox sağ olsunlar, onları ödülləndirəcəklər, şıqlandıracaqlar. Yenə də bizdən ayrılmayın, yenə çəkilişlərimiz olacaq, bizimlə qalın. Birazdan sonra gözəl bir görüntülərimiz olacaq, onları da ANTV-dən yayınlayacaq. Saygılarımı, sevgilərimi sunarım, əsən qalın. Hər vaxtınız xeyir olsun, dəyərli qonaqlar, hər birinizi salamlayıram, xoş gördük. Bugünkü gündə, bugünkü möhtəbər bu tədbirdə hər biriniz xoş gəlmişsiniz. Bugün gün olaraq Rəvanın günüdür. Rəvanın təşkilatçılığı ilə artıq üçüncüdür deyəsən. Növbəti mükafatlandırma mərasiminin imzasını atır. Biz də onun yaxınları, dostları olaraq ona heç zaman təş qoymuruq. Və bu tədbirə kimi Rəvanla bizim bir gecə keçən dəfə, axırıncı dəfə 1-2-yə kimi söhbətimiz oldu. Yəni oturduq, danışdıq və hər dəfə bu bir məsuliyyətdir ki, bu məsuliyyətə imza atmaq və bir neçə möhtəbər şəxsləri bura dəvət eləmək özü də bir yükdür və onların nazını çəkmək, istər show biznes, istər sənətkarlar, istər bu ictimai xadimlər hər birinin və bizim də dəyərli qazilərimiz, hər biri bizim üçün dəyərli və əzizlər. Özünüz özünüzü bir alqışlayın, çox sağ olun gəldiyinizə görə. Və əziz xanımlar, əziz bəylər, bugün hər biriniz bizim üçün, Rəvan üçün və onun komandası üçün çox əzizsiz. Və bugün də bu rahatçılığı bizə verən Azərbaycanda 44 günlük müharibədə bizim üçün vuruşan, çarpışan torpaqlarımızı düşmən tapdağından azad eləyən bizim dəyərli oğullarımız da var. Bugün bir neçəsi bizimlə bərabərdir. Oğullar ki, canının, qanının bahasına bu indi hər birimizin kimin ki imkanı var, kimin ki qismətində o torpaqlara getmək var, orada görüşlər var, orada
ifalar var, o səsin orada daha da zəngüləsinin daha yaxşı vurulması var ki, orada əyləşən oğullarımızın sayəsində. Bir oğullarımızı da alqışlayaq. Allah sizi qorusun, Allah canınızı sağ eləsin. Və hər zaman da imkanımız çatdığımız qədər Azərbaycan xalqı olaraq, Azərbaycan hüdudlarından kənarda yaşayan vətəndaşlarımız olaraq sizin hər zaman bir qardaş olaraq, bacı olaraq xidmətinizdəyik. Allah qorusun sizi. Və dəyərli sənətkarlarımız buradadır. Hər birinizi salamlayırıq. Ad bağı çəkməyəcəm. Respublikamızın xalq artistləri, əməkdar artistlər və muğam müsabiqəsindən hər birinizin çox yaxşı tanıdığı sənətkarlar. Sizlər də xoş gəlmişsiniz. Hər birinizi salamlayıram. Və Azərbaycanımız üçün çalışan və hər zaman da qəbul elədikləri o qərarlar, qanunlar və hamımız üçün xoş olan və hər zaman da Azərbaycan üçün vuruşan, Azərbaycan üçün nəinki Azərbaycanda öz səsini Azərbaycandan, hüdudlardan kənarda da səsləndirən bizim Azərbaycan Respublikasının millət vəkilləri, hər biriniz xoş gəlmişsiniz, siz də salamlayırıq. Və siz hər zaman bizim səsimizi dünyaya çatdıranlarsınız. Allah sizi qorusun. Hər biriniz xoş gəlmişsiniz və burada görürəm, mənim bir çox televiziyadan dostlarım var, çəkiliş qrupası var, aparıcılar var, sizləri də xoş gördük dostlar. Və bu həyəcanı itirmək üçün Rəvan məndən rica elədi ki, tədbirin aparıcılığını siz edin. Mən də aparıcınız İbrahim Azər, amma sözü verəcəm tədbirin təşkilatçısı bizim dostumuz Rəvan bəyə. Rəvan, xoş gördük, alqışlayaq Rəvanı da, bu həyəcan geçsin artıq Rəvandan. Buyur. Təşəkkür edirəm İbrahim bəy, hər vaxtınız xeyr olsun. Bütün gələn qonaqlarımızı salamlayıram. Bizim dəyərli şəhid ailələrimiz, qazilərimiz, millət vəkillərimiz, hər birinizə təşəkkürümü bildirirəm. Əməkdar və xalq artistlərimiz, hər birinizə minnətdarımı bildirirəm ki, bugünlərin bizim number one tədbirimizin təşkilatçılığı ilə keçirilən, production təşkilatçılığı ilə keçirilən Art Awards mükafatlandırmasında iştirak edirsiniz. Biraz həyəcanlıyam, üzrlü sayın. Sənət gəncliyə tərbiyə, yaşlılara qürur. Yoxsullara zənginlik, zənginlərə bəzək verir. Dəyərli tədbir iştirakçıları, əziz qonaqlar, sənətin mükafatı Art Awards mükafatlandırmasında hər birinizi xoş gördük. Bugünkü tədbirimiz öz sənətinin sənətkarlarına məxsusdur. Bir-birindən dəyərli insanların görüşdüyü bir möhtəşəm məkan. Bu gözəl məkana görə Rublyovka restoranı rəhbərliyinə, Vüqar müəllimə xüsusi təşəkkürlərimizi bildiririk. Və mən istəyərdim ki, tədbirimizə start verəm. Start vermədən əvvəl bir dəqiqəlik sükutla şəhidlərimizi yad edək. Allah rəhmət eləsin bütün şəhidlərimizə, qazilərimizə Allahdan can sağlığı arz edirik. Onların sayəsində bugünlərin biz buradayıq, həqiqətən. Azərbaycan dövlət himni səslənir.
start verdiği tədbirimizin açılışını etdiyi İbrahim Azərisə təşəkkürümü bildirirəm gözəl təqdimat üçün. Və mən istərdim ki, ilk nominantımızı dəvət edək. Azərbaycan Respublikasının millət vəkili Jalə xanım Əhmədova. Alqışlarınızla. Burada bizim şəhid ailələrimizi salamlayıram, qazilərimizi salamlayıram, bizim həmkarımız şəhid anası Məlikə xanımı bir daha salamlayıram. Sizlərin qarşısında baş əyirik, Allah sizlərə ömür versin, can sağlığı versin və aparıcı biyaqları çox düzgün vurğuladı ki, biz sizlərə borcluyuq ki, bugün bax biz belə rahat bu tədbirlərimizi keçirdə bilirik. Və nə qədər sizlərə biz çox sağ ol desək, təşəkkürümüzü bildirsək, azdır və azdır. Biz sizlərin borcundan çıxa bilmərik. Burada biz sənətçilərimizi görürük, onları salamlayırıq. Burada biz media nümayəndələrini görürük, onları salamlayıram. Və çox şadam ki, məni də dəvət etmişsiniz və bu tərtibə layiq görmüşsünüz. Sizlərə uğur arzulayıram, sizlərə xoş günlər arzulayıram, xoş tədbirlər arzulayıram. Azərbaycan xalqı döyüşə bildiyi kimi sevinməyi də yaxşı bacarır. Toylarımızdan və eldə adətlərimizdən bu zatən bəllidir. Allah Taala bizlərə indən sonra döyüş yox, xoş günlər, xoş tədbirlər qismət eləsin və biz də hamımız bir araya gələk. Çox sağ olun. Amin inşallah. Təşəkkür edirəm Zalə xanım. Təşəkkür edirəm Azərbaycan Respublikasının millət vəkili. Alqışlarla yola salaq Jalə Əhmədova. Növbəti millət vəkilimiz Azərbaycan Respublikası millət vəkili Vüqar İskəndərov. Alqışlarınızla qarşılayaq. Çox sağ olun, əziz və hörmətli dostlar, qonaqlar, hörmətli şəhid ailələrimiz, qazilərimiz, həmkarım və digər xanımlar və cənablar, dostlar. Həm əvvəla şadam və minnətdaram dəvət etmişsiniz bizi, mükafatı layiq görmüşsünüz. Sizin təşkilat, bu mükafatlandırma komissiyasının şuradan bütün üzvlərinin minnətdarımızı bildirir. Çünki bu gəlməkdən keçir. Tədbirə hazır gəlib iştirak eləmək çox asan, amma onun keçirilməsi, həyəcanı, pərdə arxasında olan məsələlər, hər biri ağır məsələlərdir. Bir saatları da həll etsə düzgün. İki deyib, üçdə başlamışsa onu da qoyub bildirim. Yəqin ki, texniki məsələlər oldu bundan bağlı, amma hər halda çox gözəl bir tədbirdir və biz həqiqətən də həmkarım da mən də çox şadıq ki, bugün sizlə bir yerdəyik və həqiqətən çoxlu tanış üzlər var, dostlarımız var burada, uzun müddət tanıdığımız. Mən onu qeyd edeyim ki, marağım bir də ondadır ki, siyasi proseslərlə, ictimai siyasi proseslərlə olan insanlarla, musiqi aləmindən, digər sənət sahiblərindən, digər vəzifə iş adamlarından bir çox insanlar görürük. Bunların bir yerdə olması çox gözəldir, yəni bunu bir tandem şəkildə görünməsi. Elə sizin tədbirin keyfiyyətindən xəbər verir. Həqiqətən də çox gözəl bir layihə kimi həyata keçirirsiniz. Çünki adətən tədbirlər ya siyasi olur, ya digər əyləncəli xarakterli olur, sənət, mədəni. Amma burada hər biri birləşərək çox gözəl bir layihə olaraq ortaya çıxır. Dövlətimiz bayaq qeyd olundu, 44 günlük vətən müharibəsi ilə artıq yeni bir geosiyasi reallıqlar diktəri ölkəyə çevrilib. Artıq bölgədə Azərbaycan lider dövlətlərdən biridir, hətta birincisidir və bugün artıq Azərbaycan
digər sahələrdə, həm iqtisadi, siyasi, hərbi, mədəni sahədə də dünyada öncü ildən biri tutur. Azərbaycan UNESCO-nun xətti ilə mədəni... Hər birinizi təbrik edirəm. Mənim üçün də çox xoşdur ki, bu cür gözəl insanlarla bir yerdə üçüncü dəfədir ki, Rəvanın bu tədbirində iştirak edirəm. Rəvan, xeyirli uğurlu olsun. Çox zəhmət çəkirsən, şükür Allah zəhmətin əlində qoymur. Təşəkkür edirəm İlhamə xanım və bizim İlhamə xanım bir çox məşhurlarımızın demək olar ki, nömrə bir kosmetoloqudur. Çünki işinin peşəkarıdır, işinə söz ola bilməz. Mən sizə təşəkkür edirəm ki, hər tədbirimizə dəstək olursunuz, minnətdarımızı bildiriksə, buyurun, ödülünüzdə. Çox sağ olun, Hoş gördük Firuze Hanım. Hoş günlerde görüşey. O kadar bir aile insanlar var bu güzel tedbirde. Hiç bilmiyorum kime deyir salam diyeyim, kimi öpün bağına basın. Onlar da biz Azerbaycanlı halkı çok çok isti milletik. Ne kadar birbirimizden küsseydi, incisseydi ama gören kimi yüzümüze bir balaca ile böyle tebessüm olan kimi deyirsen ki sana kurban olum. Ay can. Çünkü bu Azerbaycan'dı, zəfər çalan Azerbaycan. Mən ilk öncə, elbette biz nə qədər həyatda varıq, nə qədər Azerbaycanımız var, biz şəhidlərə borçluyuq. Bütün varlığımızla, evlatlarımızla, özümüzlə, valideynlərlə və elbette qazilərimiz.
Allah can sağlığı versin onlara. Çünkü 44 günde Azerbaycan bütün dünyaya ses saldı. O sesi ki yani ben Azerbaycanım. Ben nerler, igidler getiren Azerbaycanım. Biz Azerbaycanlı olmağımızdan her bir vaxt fəxr etmişik, fəxr edirik və fəxr edəcəyik. Yani dünyanın arasında oluruqsa olaq. Ve mən hər kəsi burada salamlayıram əlbəttə. Önceden bize bu günleri yaşadan bizim değerli gazilerimiz, Allah size can sağlığı versin, bizim değerli evlatlarımız. Ben tez görüşürüm, Revan bilir. Ben çok sevirim şehit ailelerimizden, valideynlerle görüşmeyi çok sevirim. Ben diyeceğim. İgidlere doğma kimi ana oldum, bacı oldum. İgidlere doğma kimi ana oldum, bacı oldum. Birini bayrağa döndü, bayrağa dön ana resten. Birini bayrağa döndü, bayrağa dön ana resten. Allah rahmet eylesin. Ares'te bakış olan bütün... Alkışlar gelsin Gözde Hanım'ın şehitlerine. Bütün şehitlerimizin bacısı oldu Ares'te Hanım. Ve ben bu yakınlarda özüm sipariş ettim ki İzzet balamız var idi. Vefa Hanım'ın gür balası. İzzet için de bir Qabil Ədalət tarafından bir güzel şiir yazıldı. İnşallah o mahnını da okuyacağım. Biz ne kadar varız, herkesin öz sənətində, öz sahəsində çalışmalıdır. Biz xalqımıza borcluyuq. Öpürəm sizi, değerli. Çok sağ olun, Revan Bey. Teşekkür ederim Firuze Hanım. Buyurun, ödülünüzü təqdim edək. Sənətkarımız, dəyərli sənətkarımız mənə dedi ki, mahnı çox uzundur, heç kimin haqqına girməyək. Yəni bu qədər deyir, yetər. Mən sizə təşəkkür edirəm Firuzə xanım. Ödülünüzü də təqdim eləsin Xalidə xanım, daha doğrusu artıq təqdim eləyib. Sizi yola salaq, alqışlarla Azərbaycan Respublikasının əməkdar artisti Firuzə İbadova. Thank you.
Təşəkkür edirik Azərbaycan Respublikasının əməkdar artisti Professor Mirnazim Əsədullayev. Tədbirimiz davam edir. Növbəti mükafatımız təqdim olunur. Şairə publisist, Azərbaycan Yazıçılar və Jurnalistlər Birliyinin üzvü, Sülh Səhri Mükafatçısı, Əsilzadələr Məclisinin üzvü, İctimai Halim. 15 kitab 50'dən çox mahnının müəllifi, Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin müşaviri, Rusiyada Azərbaycanlı iş xanımlarının Azərbaycan nümayəndəsi, Qardaş Türkiyədə fəaliyyət göstərən Çağdaş Azərbaycan Kültür Dərnəyinin Azərbaycan rəhbəri, ən əsaslı vətənpərvər xanım, gözəl anadır. Şəhidlərimizə həsr olunmuş Əroğlu adlı kantatanın müəllifidir. O neçə medallara, ödüllərə layiq görülmüşdür. Təbii ki, söhbət Nəsibə İsrafilqızıdan gedir. Alqışlarla şairə publisist Nəsibə İsrafilqızı. Xoş gördük. Herkesi salamlıyorum. İlk önce gazilerimizi, şehit analarımızı karşılarında baş eğirim. Üzümü tutan bizim güzel sənətkarlarımıza. Benim sözlerime yazılmış mahnıların bestekarları buradadır. İfa edenleri buradadır. Ad çekmirəm ki kimin adı yadımdan çıxar. Hamısına öz teşekkürümü bildirirəm. Ve demek istəyirəm ki bir vətənpərvər şairə ne diyebilir? Aziz gazilerimiz. Qartal olub göylərdə ağ dumana büründük. Torpağı qucaqlayıb dizin-dizin süründük. Öpüb bayrağımızı anda sadiq qalan biz. Yurdunu yağlardan 44 günə alan biz. Vətən aşiqləriyik. Ayağım olmasa da, ürəyimlə gedirəm. Gözlərim görməsə də diləyimlə gedirəm. Yenə gəlsə yağlar, yenə də gedərəm mən, şəhid olan vətən üçün, təki sağ olsun vətən. Koroğlu dərsiyəm, babəyimin ərəni, kaş görəydiz Şuşanda yaranan mənzərəni. Qalanı geri alıb, iqitlər zəfər çaldı, adları bu cahanda Şuşa Fatihi qaldı. Şuşa Fatihi qaldı, vətən aşiqləriyik, vətən aşiqləriyik. Teşekkür ederim. Şairə publisist Nəsibə İsrafilqızı. Yola salaq alqışlarla Nəsibə İsrafilqızı. Çox soğuz ki bu nominasiya mənə də sevləmsiniz. Layiq görmüsünüz, minnətdaram. Burada bizim şahid anaları var, qazilərimiz var. Onlara təşəkkürümüzü bildiririk. Onlara hər zaman borcluyuq. Dövlətimiz naminə, dövlətimiz, xalqımız naminə. Hər zaman Cənab Prezidentimizin arxasında durdular və bizi o gözəl günləri nəsib elədilər, necə deyirlər. Çox soğuz, minnətdaram. Bütün layiq görülənlərin hamını təbrik edirəm. Xeyirli uğurlu olsun, hər zaman uca zirvələrdə olsun. Sənə də çox təşəkkür edirəm. Ödülümüzü təqdim eləyək. Toğru müəllimlərinə gözəl bir ifa gəlsin, daha sonra tədbirimizi davam edək. Teşekkür ediyoruz Azərbaycan Respublikası əməkdar artisti Toğrul Əsədullayev. Növbəti nominantımızı istəyərdim ki, dəvət edək. Xeyriyyəçi İş xanımı, dəyərli insan, gözəl ana,
mert, qeyrətli qadın, bir çox mükafatların laureatı, vətənpərvər, ziyalı, şəhid analarının qazi ailələrinin müntəzəm yanında olub onlara maddi və mənəvi dəstək olan, ürəyi vətən eşqi ilə döyünən mübarək qadın Pəri xanım Eyyubova, Gəncə Abad İctimai Ticarət Birliyinin direktoru. Alqışlarla qarşılayaq Pəri xanımı. Hoş gördük Pəri xanım. Buyurun. Hamını salamlayıram, minnətdaram mükafata görə. Bu mükafatı Pəri xanım komandası adına alıram və mən burada gəncələri təmsil edirəm. Həyəcanlıyam, minnətdaram. Çox sağ olun. Təşəkkür edirik, sizi təbrik edirik Pəri xanım. Buyurun. Fotoqraf, zəhmət olmasa. İlk olaraq şəhid anamızı salamlayıram, qazi qardaşlarımızı və bütün mədəniyyət işçilərini, incəsənət nümayəndələrini salamlayıram. Belə bir möhtəşəm tədbirdə sizlərlə bərabər olmaq çox xoşdur bizlər üçün. Rəvan qardaşım bundan öncəki tədbirlər bizi dəvət edəmişdi. Hər zaman bizlərə dəyəri və hürmətinə sahib seçilən dəyərli qardaşlarımızdandır. Biz həm də Rəvan qardaşla eyni rayondan, Ucar rayonları. Bəli, o günlərdə eşitmişəm bunu. Həqiqətən xoş oldu. Bir daha fəxr etdim sizinlə. Çox sağ olun, təşəkkür edirəm. Və bizi də ödüllə layiq görürüz. Mənə sizə təşəkkürümü bildirirəm. İrəliki fəaliyyətinizdə daha da böyük uğurlara, nailiyyətlərə imza atmanızı bu cəllahdan diləyirəm. Bir daha təşəkkür edirəm sizə. Çox xoş olun sizlərlə bərabər olmaq. Biz məmnun olun. Təşəkkür edirik. Foto çəkdirək. Alqışlarla yola salaq. Əvvəla hər kəs salamlayıram. Sizə təbrik edirəm. Təşəkkür edirəm ödülümüzü gətirək. Fotoqraflar, zəhmət olmasa yaxınlaşaq.
artisti Mirza Sahib Paşazade alqışlarla yola salaq. Biraz əvvəl texniki səbəblərə görə həyəcandan tarixi səhv dedim, yanlışlıqla 12 dekabr dedim. Tədbirimiz inşallah 13 dekabrda baş tutacaq Allahın izni ilə. Və tədbirimiz davam edir. Dəyərli qonaqlar, növbəti nominantımı istəyirəm ki, təqdim edəyəm. Dəvət edəyə səhniyə. Buyurun, yola salaq Kənul xanımı da. Növbəti nominantımız 2011 Muğam müsabiqəsinin qalibi bizim gözəl xanəndəmiz Səbinə Ərəbli gəlir, alqışlarınızla. Hoş gördünüz. Teşekkür ederim. Ben de selamlıyorum herkesi. Bütün mükafat alanları tebrik ederim. Şehit analarımızın karşısında baş eğerim. Gazilerimize Allah'tan can sağlığı dilerim. Teşekkür ederim size ki bana da bu mükafatı layık bildiniz. Çok sağ olun. Teşekkür ederiz. Hediyemizi ve ödülümüzü təqdim edelim. Şekil çektirin, zahmet olmasın. Səbinə xanımla yəqin ki, alacaq. Onları bir kənara qoyaq. Daha sonra Səbinə xanımdan gözəl bir ifa eşitdikdən sonra tədbirimiz davam edəcək, dəyərli qonaqlar. Tapdım. İllərdir axtardım. Nəhayət bu tədbirə dəvət. Bir alqışlar gəlsin, xahiş edirəm. Kifayət xanım, biz sizləri unutmamışıq. Axşamınız xeyir olsun. Buyurun. Axşamınız xeyir olsun. Hamını salamlayıram. Qaziləri salamlayıram. Qazanaları salamlayıram. Allah da onlara can sağlığı versin. O şəhidlərimizə rəhmət eləsin. Həyatdır dəyinlisi hamının dərdisəri. Allah ömrünüzü uzun eləsin hamınızın. Məni bu verişə dəvət etdiyinizə görə, sənətimə dəyər verdiyinizə görə sizə öz dərin minnətdarım bildirirəm. Rəvan mənim, çox sağ olun. Məni saydığınızda görə. Borcumuz. Sizə bütün ömür, can sağ olun. İşinizdə məfəqət. Bütün heyətləriniz hamısına can sağ olun. Əziyyət çəkisiniz. Kifayət xanım, yəqin ki, bugünkü tədbirimizdə bizi keçmişə apararsınız. Yəqin ki, bir ifa gələcək sizdən. Xalidə xanım, ödünüzü təqdim eləyək, fotoqraflar zəhmət olmasa. Kifayət xanımın mahnısı hazırdırsa, bəli, Kifayət xanım, buyurun o gözəl səsinizlə bizləri qeyziyab edin. Pencereden kaş gelir.
qonaqları salamlayıram. Mükafat alan hər kəsi təbrik edirəm. Rəvan, oğlum, çox sağ ol. Yəni, yenə də öz layihəmdə görmək istədim. Minnətdaram. Çox sağ ol. Və üzr istəyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Çünki bizim bu gözəl günü keçirməyimizə əsas səbəb onların bu qələbəni əldə etmələridir. Və şəhid analarının da qarşısında baş əyirəm. Təşəkkür edirik Yaqut xanım, buyurun. Ötünüzü təqdim edək. Təşəkkür edirəm Yaqut xanım. Yola sağlık Yaqut xanımı. Tədbirimiz davam edir. Azərbaycan Respublikasının əməkdar artisti, illərin sənətkarı, bizim qarifey sənətkarımız. O da çoxdandır efirlərdə görünmürdü, amma bu günlərim sağ olsun ki, bizim dəvətimizi qəbul edib bu tədbirdə iştirak etdi. Raziyə Şirinova gəlir. Alqışlarınızla qarşılayaq. Təşəkkür edirik, dəyərli sənətkarımız. Buyurun. Çox sağ olun, çox var olun. Rəvan, çox sağ ol ki, bu qocaman sənətkarları yada salmışsan, bizi sevindirirsiniz. O şəhidlərin ruhu şad olsun. O qazilərimizə Allah onlara can sağlığı versin. Hamınızı öpürəm, hamınızı sevə-sevə dinləyirəm. Hər verilişlərə baxıram. Çox sağ ol ki, hər ay bizi dəvət eləsəz, biz də yaddan çıxmarıq. Düzdür, qocamanıq, amma baxma. Baş üstə, yəqin ki, digər televiziya əməkdaşlarımız da eşidirlər. ARB televiziyası, Xəzər televiziyası, Xəyalə xanım. Bütün televiziya əməkdaşlarımdan xahiş edirəm ki, bax, bizim bu cür dəyərli sənətkarlarımızı unutmayaq. Bacardıqca verilişlərimizə dəvət eləyək. Raziyə Şirinova. Bir balaca Leyli və Məcnunun ölüm səhnəsindən bir balaca muğam oxuyacağım. Buyurun. Varımdır, varımdır sinədə dərdi, qəmin haran ölürəyəm. Fəda olum sənə, fəda olum sənə. Gəl eyləyim taxan, ölürəyəm, ölürəyəm, bahar hüsnünə gül necə xəzanəm mən, bahar laləsi tək bağrım oldu qan ölürəyəm ölürəyəm ay məndə olan aşikən sənsən mən yoxam yox ol ki var sənsən yox yox eşit ey vücudu kamil olsaydı səndən özgə yarım devran ki məni məzadə saldı kim aldı kim satdı bax belə yenə arzularım susmaz inliyər bağrımın başını oyma ürəyin qələmim hər axşam sizi dinləyər oyaq gecələrdən doyma ürəyim mən elə gəlir ki bundan sonra da bizim birinci müharibə vaxtında mən bütün en hərbi hissələrə getmişəm, yaralı əsgərlər, qocalar, hamısının qabağında çıxış eləmişəm. Ona görə də mən İlham Əliyev cənablarına, Mehriban xan Əliyevə, mən öz minnətdarlığımı bildirirəm. 2005-ci ildə birbaşa müraciət elətdim devlətimə. Mən prezident təqaüdünə layiq görüldüm. 2006-cı ildə
əməkdar hadisinə layiq görüldüm. Erdoğan tərəfindən medallara layiq görülmüşəm. Dönə-dönə xalqım tərəfindən çox sevilmişəm. Opera teatrında keçmiş işçi olmuşam. Leyli Məcnunda Leyli, Əsli Kərəmdə Əsli, Aşıqərəbdə Şahsənəm, Şahsımadə Ərəbzəngi, Leylinin anası, Məcnunun anası, Şəfiq Axındıvanın Gəlin Qayasında Tutu, Əmi Qızı, Hərəmi rolları yaratmışam, oynamışam və xalqımla çox-çox razıyam. Hər dəfə məni səhniyə dönədərim, qaytarıblar. Allah sizə can sağlığı versin, uzun ömür, bizi ki yada sağlığız. Bu verilişləri təşkil edənlərə ömür boyu minnətdaram, çox sağ olun, var olun deyək. Təşəkkür edirəm. Raziyə xanım, prezident təqaüçüsü, Respublikanın əməkdar artisti Raziyə Şirinova. Və mən üzümü tutub televiziya əməkdaşlarıma demək istəyirəm ki, o lazımsız bəzi müğənniləri etirə dəvət etməkdənsə, yəni ən azından bu cür sənətkarlara dəyər verək. Hər birinizdən xahiş edirəm bunu. Özüm də televiziyada çalışdığım üçün, mən özüm söz verirəm ki, Raziyə xanım, əlimdən nə qədər gəlirsə, bax sizin kimi, kifayət gəncəli kimi, digər sənətkarlarımız zaten onları efirlər çağırır. Firuzə İbadova, Sevinç Sarıyeva, Rəhilə Bəndəliyeva, istər Nasperi Dostəliyeva olsun və digərlər olsun. Amma sizin kimi sənətkarlarımızı, bax biz gənclər, unutmamalıyıq. Təbrik edirəm sizi, fotoqraflar, zəhmət olmasın. Alqışlarla yola salaq. Prezident təqaüdçüsü, Respublikanın əməkdar artisti Raziyə Şirinova. Yola salaq sizi. Bir daha təbrik edirəm sizi. Xoş gördük Sevinç xanım. Can, sizi salamlayıram. Hər bir kəsi, bütün dəyərli burada sənətkarlarımız var. Adlarım bir-bir çəkmək istəmirəm. Heç bir kəsi bir kəsdən ayırmaq istəmirəm. Və bütün xanımlarımızı, gözəl xanımlarımızı, bəylərimizi salamlayıram. Rəvan, sənə təşəkkür edirəm, əzizim mənim. Bu günlərim çox elə bir xeyirxah bir iş gördün ki, çünki illərdir hamımızı həsrətində olduğumuz sənətkarlar vardı ki, Kifayət xanım, Raziyə xan, bunları sən bizə yenidən elə bir gələn ki, hamı öz gəncliyinə qayıtdı, hamı elə bir öz uşaqlığına qayıtdı və biz o səslərlə böyümüşük, biz o səslərlə cilalanmışıq. Bunun üçün sənə təşəkkür edirəm. Və mənə gəl, heç kəs yorulmuyub ki. Yorulmamışsınız. Alqışlardan biləcəyik bunu. Alqışlardan biləcəyik ki, yorulmamışsınız. Yox, yorulmuyublar. Hamı özdə burada qalanlar, axıra qalanlar sən istəyənlər bax, onu bir gələn. Hamını salamlayıram, bir daha deyirəm. Və belə bizim mükafatlarımız çox olsun ki, biz də özümüz öz sənətimizin üzərində işləyək. Biz özümüz özümüzdə bir stimul tapaq. Bu bizə bir, nə bilim, bir stimuldur, bir həvəsdir. Onun üçün təşəkkür edirəm sizə. Və bizim gözəl xanımız Fəxriyə xanım gəldi. Gəlin, onu da bir gözəl arz edirəm. Əməkdar incəsənət xadimi, rəssam, modelyer Fəxriyə Xələfova. Xoş gördük sizə. Təbii ki, birazdan onun da mükafatı təqdim olunacaq. İnşallah. Öpürəm səni, bağrıma basıram. Hər bir-birinizi ayrı-ayrılıqda öpürəm, bağrıma basıram. Təşəkkür edirəm. Firuzə xanım, canım mənim. Öpürəm sizi. Var olun həmişə. Öpürəm canım qurban. Sağ olun. Və qardaş qardaşa vermir evi mükafatı. Baxın da bir gözəl alqış gəlsin bizim rəvanımıza. Deyir, nə production? Number one production. Deyirəm, mən onu deyə bilməyəcəm, özüm deyilən. Bir daha təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Çox-çox təşəkkür edirəm. Təbii ki, sizdən də gözəl bir ifa gələcək. Gəlsə oxuyaram, gəlməsə oxumaram. Gəlsin o zaman. Hə, gəlsin o zaman. Oh,
Nazlı Hanım'ı şaire, pedagog Nazlı Hacılı. Növbəti mükafat təqdim olunur. Rejissor Ravin Əliyev. Bir çox məşhurlarla işbirliyi quran və bir çox fərqli-fərqli kliplərin rejissoru Ravin Əliyev. Nazlı Hanım, uğurlarınız bol olsun. Amin. Bəli, Ravin Əliyev öz işinin peşəkarıdır. Mən deyərdim ki, biz çox sənətkarlar. Bu gözəl nəmətə mən də layiq bildim, dəvət elədim. Çox sağ olun, hər kəsi təbrik edirəm. Uğurlarınız bol olsun inşallah. Və təbii ki, səndən də gözəl bir mahnı gələcək, amma ödülümüzü təqdim edək. Halda xan. Bəli, Sədəb xanımdan gözəl bir ifa gəlsin, bunları mən götürəm. Thank you.
mühendisiniz o. Uğurlarınız bol olsun. Sağ olun. Çok sağ olun. Tebrik ederim. Sağ olun. Ben ödülüm yoktur. Bana vermeyizle. Nöbeti nominatı. Bana vermeyiz. Bizi canlı. Bizi göçmemiştir. Bizi göçmemiştir. Bizi göçmemiştir. Vatanperver Muğayni Sevda Mustafa'yı var. Alkışlarla karşılayalım. Hoş geldin Sevda Hanım. Teşekkür ederim. Her vaktiniz hayır olsun değerli konuklar, hanımlar, beyler. Her birini salamlayıram. Mükafata layık olan değerli değerlilerimiz, mükafat alanlar. Her birinizi tebrik ederim. Ve hususi teşekkür ederim Yegane Hanım'a. Şuşa salam gönderir Mahnı'nın Ersi'ye gelmesinde. Çok büyük bir rolunuz var. Teşekkür ederim. Çok sağ olun. Var olun. Yakut Almaz'dan gelir tabii ki beste. Şuşa salam gönderir. Şehitlerimizin ruhu karşısında baş eğirik ve gazilerimizi görürüm. Eşk olsun sizlere. Güzel bir alkışlar gelsin gazilerimizin ünvanına. Sona kadar bizimle beraber oldunuz. Var olmaz. Teşekkür ederim. Teşekkür. Ödülümüzü... Sef atmışsan he. Var olasın sizi. Minus atmışsan. Senegal tal bakışlı Şuşa salam gönderi. Han kendine kuşlu Boşa salam gönderi. Senegal tal bakışlı Şuşa salam gönderi. Han kendine kuşlu Boşa salam gönderi. Üşüyen boş sengeri, itisün gül pencerim. Üşüyen boş sengerim, itisün gül pencerim. Gelerek her eskerim, Şuşa salam gönderi. Gelerek her eskerim, Şuşa salam gönderi. O dağlardır bükülen, sensiz yanıp tökülen, mezarına dikilen taşa salam gönderir. O dağlardır bükülen, sensiz yanıp tökülen, mezarına dikilen taşa salam gönderir. Senegal tal bakışlı Şuşa salam gönderir. Yeni geden koyduğun yaşa salam gönderir. Yaşa salam gönderim. Üşüyen boş sengerim, itisün gül pencerim. Üşüyen boş sengerim, itisün gül pencerim. Gelerek
her əskərim Cuşa salam gönderi Gələrək her əskərim Cuşa salam gönderi Odaqlardır bükülən Sənsiz yanıb tökülən Mezarına dikilən Daşa salam gönderi Odaqlardır bükülən Sənsiz yanıb tökülən Mezarına dikilən Daşa salam gönderi Sənə qartal bakışlı Şuşa salam gönderi Yeni qədəm qoyduğum Yaşa salam gönderi Sənə qartal bakışlı Şuşa salam gönderi Yeni qədəm qoyduğum Yaşa salam